Xəbər verdiyimiz kimi, dünən Azərbaycan Tibb Universitetinin Onkologiya Kafedrasının baş laborantı mamolog cərrah Zeynalova Sahibə Məhəmməd qızı qəfil dünyasını dəyişib. Sahibə Zeynalovanın ölümü ilə bağlı yeni təfərrüatlar ortaya çıxıb. 41 yaşlı Sahibə Zeynalova yaşadığı evdə intihar edibmiş. O venasına iğnə vuraraq özünü öldürüb. Hadisəni törədərkən cərrahın depresiv vəziyyətdə olduğu güman edilir. Faktla bağlı Nizami rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Mərhumun qohumları isə bildirib ki, Sahibə Zeynalova intihar etməyib. Onların sözlərinə görə Sahibə Zeynalova infarktdan dünyasını dəyişib.